Müştərilərimiz yeni bir evin çəkilişinə gəlmiş. Evimiz yerləşir Binə qəsəbəsində, Lyon Şahlıq Sarayının tam yanında. Gördüyünüz kimi 100 metrəliyində. Çox səliqəli bir ev. Mini villa axtaranlar. Evimizin qazı, işığı Azər su şotçikinə kimi qoyulub. Gördüyünüz kimi möhtəşəm. Məhəlləsi geniş. Həyətə girirsən, qardaş, beton verilib, çox gözəl, dörd bir yanına keçməyə, podvala iki tərəfdən xodu. Həyətində addelni sanitar qovşağı, gördüyünüz kimi çox möhtəşəm ev axtaranlar, villa axtaranlar. 6-7 daş kürsülü. Ya Allah, daxil olaq, evin içinə sizi tanış eləyəcəm. Gördüyünüz kimi girişdə gözəl bir qonaq otağıdır. Evimizin hündürlüyü 3.30, 3.40-dır. Çox səliqəli, möhtəşəm bir evdir. Burada bir yataq otağıdır. Çox səliqəli evdir. Qiymətinə görə də babat bir evdir. Bu evimizin ikinci bir yataq otağıdır. Burada birinci mərtəbədə. Burada sanitar sanmuzel qovşağımız yerləşdirilib. Geniş, çox geniş. Dostlar, burada da gözəl belə bir mətbəximiz. Qardaş, mətbəx mebeli öz sözün deyir, gördüyünüz kimi çox səliqəli mətbəximizdir. Dostlar, gördüyünüz kimi burada da paltar yuyan yeri addelini. Qalxaq ikinci mərtəbə ilə sizi tanış eləyəcəm mansardla. Girişdə gördüyünüz kimi belə bir səliqəli qladovka yerləşdirilib. Burada da gözəl bir qonaq otağıdır. Gördüyünüz kimi mansarda gözəl bir qonaq otağı yerləşdirilib, çox səliqəli. Burada da bir yataq otağı gördüyünüz kimi. Möhtəşəm bir yataq otağı. Çox səliqəli bir yataq otağıdır. Dostlar, gəldik evimizin qiymətinə. Evimizin qiyməti dostlar 120 min manat. 120 min manatdır. Buradan da çıxırıq. Dostlar, gözəl belə bir balkondur. Buradan da çıxırıq gözəl bir balkona. Dostlar, evimizin qiymətini mən demirəm. Evimizin qiyməti dəyərli dostlar 120 min deyilir. 120 min manat inşallah. Reallıq olsa gözəl bir evimiz olacaq. Allah Allah satana Dəyəri varmı? Super dəyəri var qardaş.